Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saatı verilişi efirdədir. İngiliz dilindən bugünkü dərsimiz sual cümlələrinin davamı olacaqdır. Mübtada və mübtadənin təyinə verilən suallarda fərqli cəhət. Bundan əvvəlki dərsimizdə əslində bu fərqli cəhətlərdən biri haqqında danışdıq sizlə. Bu ikinci bir məsələdir. Onu da deyim sizə, nəzərinizə çatdırın. Deməli, əvvəlki slaydlardan da bildiyimiz kimi mübtada və mübtadənin təyininə sual verərkən dodazlıqdan istifadə eləmirdik indiki və keçmiş sadə zamanlarda. Lakin həmin cümlədə inkarlıq əsas feilə, yəni xəbərə aiddirsə, bu halda don't, doesn't, didn't-dan istifadə edə bilərəm və yaxud da istifadə edilir. For example, several visitors didn't want to stay at that hotel. Deməli, bir neçə qonaq o oteldə qalmaq istəmədi. Mən burada several mübtadənin təyininə sual versəm, how many ilə sual verəcəm. How many visitors didn't want to stay at that hotel? Gördüyünüz kimi, mübtadənin təyininə sual verməyimə baxmayaraq, mən burada deməli didn't-dan istifadə elədim. Niyə? Çünki bu inkarlıq feilin, əsas feilin özünə aiddir. Yəni istəmədi. Mən artıq heç cürə orada o didn't-ı ata bilmirəm. Yəni mütləq mən orada o didn't-ı istifadə eləməliyəm. How many visitors didn't want to stay at that hotel? Buna diqqət eləyir, çünki testlərdə də bəzən bu bizim qarşımıza çıxa bilər. Testə baxaq. Dediyimiz qaydaya uyğun. Choose the correct variant. Who opens the door? Kim qapını açdı? Burada sıralama da düzdür. Who, mübtada, open, əsas feil, the door, tamamlıq, ikinci dərəcəli üz. Who were the door opened by? Burada sıralama düzdür, amma xırda bir nüansla bizi aldatmaq istəyiblər, belə deyil, çaşdırmaq istəyiblər. The door mənim mübtadəmdir. Təkdə olduğuna görə mən burada were işlədə bilmərəm, yəni was işlətməliyəm. Ona görə ikinci seçimimiz doğru deyil. Üçdə, who did open the door? Deyirdik ki, who mübtadənin sualı olanda ondan sonra mən did işlədə bilmərəm. Do, does, did işlədə bilmərəm. Dördə, who didn't open the door? Burada didn't open feilinə aid olduğuna görə, yəni əsas feilə aid olduğuna görə bu inkarlıq, biz bunu doğru cavab kimi götürə bilərik. Kim qapını açmadı kimi tərcümə edib doğru cavab kimi götürə bilərik. Ona görə doğru cavabımız olacaq 1-4, yəni Y variantı. Digər bir test tapşırığımız, who didn't come to their help? Burada aslında doğru kimi görsənir. Who mübtadə didn't come-a aiddir. Sıralama da düzdür. Who did come olmayacaq? Çünki who mübtadənin sualı olanda did işlədə bilmirəm. Why he didn't? Sıralamanı pozublar. Why-dan sonra didn't gəlməli idi. Why didn't come? Burada da yenə sıralamanı pozublar. Köməkçi və əsas feili yan-yana qoyublar. Y variantında when didn't he came to their help? Burada deməli didn't işlənib cümlədə. Əslində sıralama düzdür. Amma didn't işlənib cümlədə və didn't olanda biz deyirdik ki, bu əsas feil ilkin formaya qayıtmalıdır, yəni əvvəlki formasına qayıtmalıdır. Came yox, come olmalıydı. Ona görə Y variantında götürə bilmədik. Doğru cavabımız oldu A variantı. Digər bir test tapşırığı. Who published the book of poems? Mübtadə who, yəni mübtadənin sualı, sonra əsas feil doğrudur. Who didn't publish the book of poems? Bayaq dediyim kimi, who mübtadə? Publish əsas feilin də inkarlığının göstəricisi didn't. Ona görə 2 də olacaq. Doğru cavabımız oldu 1-2, yəni D variantı 3-4. Doğru cavabımız olmayacaq. İndiki bitmiş zamanda zaman zərfinə sual verməyin qaydası. Deməli, ingilis dilində cümlə üzvlərinə sual verərkən cümlənin zamanı dəyişmir. Yəni cümlənin zamanını dəyişə bilmərəm. Hansı zamanda olsa da o zamanda qalacaq. Lakin indiki bitmiş zamanda işlənmiş cümlənin zaman zərfinə when və yaxud da what time ilə sual verərkən
həmin cümlənin zamanı dəyişərək keçmiş sadə zaman, yəni past simple zaman olur. For example, Steve has just built a drum for his son. Burada just deməli zaman zərfimizdir, indicə deməkdir. Just-a sual versəm, when-lə sual verməliyəm və yaxud onun sinonimi olan what time-lə sual verməliyəm. O zaman mən bu cümlənin zamanını, indiki bitmiş zamanı past simple-a dəyişməliyəm. Yəni when-dən sonra did Steve buy a drum for his son şəklində verməliyəm. Bu qayda testlərdə bizə rast gələcək. Diqqət eləyək ki, bu qaydamız deməli bizim yadımızda olsun. For example, nümunə üçün testə baxaq. When was a new school built in Sumqayıt? Burada sıralama when, sonra köməkçi fiil, sonra mübtədamız, sonra əsas fiil gəlibdir. Hər şey qaydasındadır. When a new school, when-dən sonra köməkçi fiil yoxdur, beyni götürə bilmirəm. When has been built, indiki bitmiş when-dən. Deməli, indiki bitmiş zaman işlənə bilməz. When a new school, yenə sıralamanı pozublar. Yedə, yenə when was built, yenə sıralamanı pozublar. Köməkçi və əsas fiilləri yan-yana qoyublar, olmaz. Choose a correct interrogative sentence. When the subject has been discussed, when-dən sonra sıralama pozulub, köməkçi fiil yoxdur. What time has been discussed, bitmiş zamanını işlədiblər, olmaz. When has been, yenə when has been işlədiblər, olmaz. What time has been discussed the subject, burada da sıralamanı pozublar. Həm də qramatik qaydamızı pozmuş olublar, what time-dan sonra bitmiş zaman işlədiblər. Doğru cavabımız olacaq Y variantı, when was the subject discussed. Choose the correct interrogative sentence. When he has begun to earn money, yenə when-dən bitmiş zaman işlədiblər, olmaz. What time has he begun? Yenə bitmiş zaman var. What time-dan işlədə bilməyəcəyik. When did he begin to earn money? Burada hər şey düzdür. When sual sözümüz. Did köməkçi fiil. He mübtəda. Begin əsas fiilimizdir. What time have they begun? Yenə bitmiş zaman işlədiblər. What time-dan olmaz. Yedə də yenə when have been. Eyni qayda ilə bitmiş zaman işlətmək olmayacaq when-dən. Doğru cavabımız oldu. Deməli C variantı. Söz önləri ilə işlənə bilən sual sözləri. Deməli, ingilisində bəzi sual sözlərimiz var ki, biz onları söz önlərlə bir yerdə işlədə bilirik cümlə daxilində. Onlar hansılardır? Who, what, which və where. Bu sual sözləri söz önlərlə işlənməsinə diqqət edək. Məsələn, who adətən by söz önü ilə bircə işlənir. Və burada bizdə iki durum bizə deməli, rast gələ bilər. Who cümlənin əvvəlində, by sonunda ola bilər və yaxud da ki, by whom şəklində cümlənin əvvəlində işlənə bilər. Hər iki variant doğru olacaq. Sıralamana falan baxmalıyıq, yəni onlar öz yerində. Who was the window open by cümləsi ilə by whom was the window open cümləsi eyni mənada işlənmiş olur, yəni eyni məna bildirir. What are you proud of? Gördünüz, what cümlənin əvvəlində, of cümlənin sonunda oldu. Və yaxud da of what are you proud? Hər iki cümlə eyni mənaya malikdir və testlərdə bizə deməli, rast gələ bilər. Who did you send the invitations to? Gördüyünüz kimi, who cümlənin əvvəlində, to sonunda. Və yaxud da to whom did you send the invitation şəklində cümlənin əvvəlində bircə işlənə bilər. Və hər iki cümlədə dediyim kimi, eyni mənada işlənəcək. Which room did you bring the child to? Yenə, which cümlənin əvvəlində, to cümlənin sonunda. Və yaxud da to which room did you bring the child? Bircə şəkildə, yəni to ilə which bircə şəkildə cümlənin əvvəlində işlənə bilir və eyni mənanı da daşıyır. Bir şey də nəzərimizə çatdıraq ki, təyin edən sözlə ingilis dilində təyin olunan söz arasına köməkçi və ya modal fiil girə bilmir. Məsələn, how much money, burada how much təyin edən sözdür, money təyin olunan sözdür. Bunların arasında mən, məsələn, dili sala bilmərəm. Burada olduğu kimi, how much did money, belə bir şey ola bilməz. Və yaxud da what cities would you like to visit? What təyin edən sözdür, cities təyin olunan sözdür. Mən məsələn would-u hər ikisinin arasına sala bilmərəm. Yəni what-la cities-in arasına sala bilmərəm. Digər bir test tapşırığımıza baxaq. Choose a correct interrogative sentence. What job A variantında look, you look for. Deməli, burada köməkçi fiilimiz yoxdur. Gördüyünüz kimi B-də də yenə eyni qayda ilə köməkçi fiilimiz yoxdur. Eyni qayda ilə C-də də yoxumuzdur. O zaman C-ni də götürə bilmirik. D variantında köməkçi fiil var. Amma dərhal sonra da əsas fiil veriblər. Əslində, mübtədə verilməli idi.
Y variantında doğru olacaq cavabımız. What job are you looking for? Deməli, what jobdan sonra are köməkçi feili, sonra mübtəda, sonra əsas feilimiz looking for. Doğru cavabımız oldu Y variantı. Choose a correct interrogative sentence. To whom these books belong? To whom'dan sonra köməkçi feili yoxdur. Who these books? Yəni who'dan sonra köməkçi feilimiz yoxdur. Çünki baxıram ki, who burada mübtədənin sualı deyil. Çünki cümlənin sonunda söz önü varsa, deməli tamamlığın sualıdır. O zaman who'dan sonra köməkçi feil işlənməlidir. Burada C variantında who do these books belong to? Bəli, burada doğrudur cavabımız. Çünki who'dan sonra do köməkçi feili, sonra mübtədam, sonra əsas feilim və sonra söz önüm durmuş oldu. Doğru cavabımız oldu C variantı. Digər bir test tapşırığı. Who does Kate take care of? Gördüyünüz kimi who cümlənin sonunda of. Sıralamamız who sonra does. Yəni köməkçi feil, sonra mübtəda, sonra əsas feil. Yəni bir doğrudur. Who Kate does take care of? Yanlışdır. Who'dan sonra köməkçi feil olmalıydı. Üçüncü seçimimizdə. Who takes care of Kate? O burada mübtədənin sualı da artıq. Who'dan sonra üçüncü şəxsin təkində olan əsas feilim gəlibdir. Doğrudur. Dördə who Kate takes care of? Burada sıralamanı pozublar. Who mübtədənin sualı olduğuna görə takes gəlməliydi. Who'dan dərhal sonra. Doğru cavabımız oldu. Deməli 1, 3 C variantı. How long does, did, will it take? Deyə bir ifadə var ingilis dilində. Və biz bu ifadədən istifadə edərək hər hansısa bir işin, fəaliyyətin görülməsi üçün nə qədər müddətin sərf olunduğunu kimdənsə soruşmaq üçün deməli belə bir sual formasından istifadə edirik. Deməli, how long does it take you to accomplish that work? Deməli, həmin işi bitirmək sənin nə qədər vaxtını aldı? Gördüyünüz kimi burada, məsələn, digər bir misala baxaq. How long will it take the master to start the engine again? Deməli, ustanın nə qədər vaxtını aparacaq ki, mühərriki yenidən işə salsın? Gördüyünüz kimi burada köməkçi feillər dəyişə bilər. Məsələn, does ola bilər, will ola bilər, did ola bilər. Amma bu sual, belə deyək də, konstruksiyasının, bu sual formasının ifadə elədiyi məna heç bir zamanda dəyişməyəcək. Misal kimi bir test tapşırığımıza baxaq. How long does it takes? Does və takes olmaz. Çünki does olanda take-in sonundakı s düşürdü. How long did it took? Did və took olmaz. Çünki did olanda took əvvəlki formasına qayıdırdı, take olurdu. How long it took? Sıralamanı pozublar. Çünki how long'dan sonra köməkçi feil gəlməli idi. How long did it take you to get to the university? Burada doğrudur sıralamamız və cümləmiz. How long'dan sonra köməkçi feil, sonra mübtəda, sonra take gəlibdir. Yedə də yenə how long it takes sıralama pozulubdur. Köməkçi feilimiz yoxdur, işlənməyib. Doğru cavabımız oldu D variantı. İngilisində alternativ seçmə suallar deyə bir bölüm də var. Sual cümlələrinin bir növü kimi var. Və qısaca olaraq alternativ sual cümlələri haqqında məlumat versək, deməliyik ki, bu sual cümlələrdə iki fikirdən birini seçmək üçün istifadə olunur bu sual cümlələri. Or bağlayıcısı ilə bir-birinə bağlanır. Tərcüməsi və ya, yoxsa, yaxud deməkdir. Deməli, cümlənin birinci tərəfi ümumi sual cümləsidir. Köməkçi feil mübtədadan əvvəl duracaq. Alternativ sual, deməli, köməkçi feillə başlasa da, biz ona ümumi sual cümləsi kimi yes və ya no ilə cavab verə bilmirik. Məsələn, indi cümlənin birini deyək. Özünüz baxın, are you a doctor or an engineer? Məndən soruşur ki, sən həkimsən, yoxsa mühəndis? Mən bu cümləyə yes və ya no ilə cavab verə bilmərəm. Mütləq mənə təklif olunan iki seçimdən birini seçməliyəm. Ona görə adını seçmə sual cümləsi qoyublar. Məsələn, mən deyirəm ki, a doctor. Yəni, iki seçimdən birini seçmiş oldum. Ayrıca sual cümlələri deyilən bir sual cümləsi də var ingilis dilində. Disjunctive questions deyilir. Ayrıca sual cümlələrdə deməli, biz niyə işlədirik bu cümlələri? Hər hansısa bir fikri dəqiqləşdirmək və yaxud da hansısa şübhəni aradan qaldırmaq üçün işlədirik ayrıca sual cümlələrini. Bu sual cümlələrinin birinci tərəfi nəqli cümlə şəklində olur. Hər hansısa bir sual göstəricisi, əlaməti falanı olmur.
İkinci tərəf isə ümumi sual cümləsi şəklində formalaşır. Ayrıcı sual cümlələri bir-birindən vergüllə ayrılır və aşağıdakı kimi düzəlir. Birinci tərəfin zamanına uyğun köməkçi fiil müəyyənləşdirilir və vergüldən sonra qoyulur. Daha sonra birinci tərəfin mübtədəsinə uyğun şəxs əvəzliyi seçilərək İkinci tərəfdə köməkçi fiildən sonra qoyulur. Tərəflərdən biri inkar olduqda digər tərəf təsdiq və ya əksinə olur. Yəni vergülə qədər inkardırsa o bir tərəf təsdiq və yaxud da əksinə. Ayrıcı suallar elədirmi, elə deyilmi şəklində tərcümə edilir. Məsələn, Clara was a student, wasn't she? Gördüyünüz kimi, baxıram burada vergüldən əvvəlki hissədə was köməkçi fiilim keçmiş zamandadır. Mən də bura keçmiş zaman istifadə elədim. Bura təsdiq olduğuna görə buranı inkar elədim. Clara mübtədəsini də she ilə əvəz etmiş oldum. Və yaxud da the guests haven't had breakfast, have they? Burada birinci tərəf inkar olduğuna görə ikinci tərəf təsdiq elədim. Yəni təsdiq sual şəklində oldu. Bura bitmiş zamanda olduğuna görə burada da yenə bitmiş zamana uyğun köməkçi fiil seçdim. The guests cəmdə olduğuna görə onu deməli they şəxs əvəzliyi ilə əvəz etmiş oldum. Test tapşırıqlarına baxaq, izah elədiyimiz qaydaya uyğun. Sandra works at the theater, doesn't she? Məsələn, burada baxırıq nəyə? İlk tərəf deməli təsdiqdədir, deməli ikinci tərəf inkar olacaq. Y variantını bərbaşdan atıram, çünki təsdiqdədir. Baxıram zamana, indiki sadə zamandadırsa, onda does olmalıdır. Çünki Sandra üçüncü şəxsin təkindədir. Və doesn't da inkarı doesn't olacaq, doesn't she. Sandra'nı da she ilə əvəz eləmiş oldum. Yəni A variantı doğru cavabımızdır. You have graduated from the university. Burada baxıram təsdiqdir, deməli ikinci tərəf inkar olacaq. A variantını bəri başdan atdım. Have graduated indiki bitmiş zamandır. Təsdiqdədirsə onda bura inkarda olacaq. Yəni haven't you. B variantı. Doğru cavabımız oldu B variantı. Digər bir test tapşırığı burada modal fiillə ifadə olunubdur. Mike can't come on Monday. Modal fiili dəyişə bilmərəm. Yəni can isə can qalacaq, could-dusa could qalacaq, must-sa must qalacaq. İnkarca bura təsdiq oldu. Deməli, can. Doğru cavabımız çıxdı. Yəni, A variantı. Can, he. Mike'ı da he ilə əvəz eləmiş oldum. She's been studying English for 2 years. Burada da yenə apostrof S, has-in qısaldılmış formasıdır. Təsdiqdədir. İkinci tərəf inkar olacaq. O zaman, hasn't, she. Yəni, D variantı doğru cavabımız oldu. The toys are neither in the box nor under the table. Burada iki tərəf, vergülə qədər olan tərəf. İnkardadır, neither nor. Deməli, bura təsdiq olacaq. Zaman da indiki sadə zamandır. O zaman are they. The toys da cəmdə olduğuna görə they ilə əvəz elədim. Yəni, doğru cavabımız oldu A variantı. Ayrıcı sual cümlələri, deductive questions haqqında son bir istisnamızı da sizə çatdıraq. This, that. Biz ayrıcı sual cümlələrində this, that-i ikinci tərəfdə deməli, əvəz etmək üçün it-dən istifadə edəcəyik. Məsələn, this is your pen, isn't it? Gördünüz, this-i it-lə əvəz eləmiş oldum. These, those-u they-lə əvəz eləyəcəm. Məsələn, those are your pens, aren't they? Those-un yerinə burada they işlətmiş oldum. Singli törəmələr ikinci tərəfdə, yəni vergüldən sonra keçsədə it-lə əvəz olunacaq. Bodily törəmələr they-lə əvəz olunacaq. Let's-lə başlayan cümlələr hər zaman ikinci tərəfi shall we olacaq. Testlərdə bu diqqətimizdə olsun. Və əmr cümlələrində ikinci tərəf hər zaman will you olacaq. Bunu da yadda saxlamış olaq. Məsələn, close the window, will you? I am satisfied, aren't I? Cümləsində əslində sizə qəribə gələ bilər ki, niyə burada aren't, I ilə aren't işlətdim. Burada amn't işlənmə şəkli olmadığına görə, yəni ingilisində bilirsiniz ki, am notun qısası, qısaldılmış forması amn't şəklində olmur. Ona görə də mən o amn't-ın yerinə aren't istifadə elədim. Bu qaydamız da önəmli qaydalardan biridir və bunu yadda saxlamış olaq. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.